Axşamınız xeyir olsun, hörmətli dinləyicilər. Yenə mübarək cümə günü və İslam dünyası verilişi artıq efirdədir. Studiyada mən Rüfət və ilahiyyatçı dinşünas Yaşar Qurbanadır. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. İlk öncə Allah'ın salamı, bərəkəti, xeyri bütün dinləyicilərimizə, bütün xalqımız üzərinə olsun. Əs-salamu aleyküm deyirik bütün dinləyicilərimizə, bütün xalqımıza. Bu cümə günündə Allah Taala hər kəsin dualarını qəbul etsin. Bu cümə mübarək, gözəl cümə günündə Allah Taala hər kəsin istəyini, yəni dualarını qəbul etsin. Hər kəsin evinə xoşbəxtlik versin. Hər kəsin arzularını yerinə yetirsin. Sevincini, razılığını, xeyrini, bərəkətini, ruzisini heç kimsədən əksik etməsin. Bu mübarək cümə günündə yenə də Allah Taala'nın adlarından danışacaq. Biz həmişə verişlərimizin əvvəlində qeyd etmişik ki, Allahın adı ilə yaşamaq, Allahın adı ilə, yəni ona necə yaxınlaşmaq və bu adların mənası ilə Allah Taala'nı daha gözəl bilmək, Allah Taala'nı tanımaq və inşallah bugünkü verişimizdə də Allah Taala'nın Əl-Hədi adından danışmışdıq. Yəni Allah Taala doğru yola yönəldən, gözəl istiqamət verən, insanı hidayət edən, dünya və axirət məsələlərində insanı gözəlliyi və doğruluğu göstərən Əl-Hədi adından danışmışdıq. Yəni bu biz adla yaşamaq üçün bir çox misallar çəkmişdik. Yəni bu adı necə dərk eləmək? Allah Taala bütün kainata hidayət verib, yəni hər kəsə, hətta heyvanlara belə o yolunu göstərib, onun həyatı necə həyatını qurmalıdır, necə yaşamalıdır. Birinci bu yəni hidayəti anlamaq üçün insan gərək kainata baxsın. Kainat böyük bir elədir ki, böyük bir məsciddir kainat. Yəni onun içərisində hər şey aləmdən Rəbb olan uca Allaha səcdə edir və hər şey Allahı tanımağa aparır insanı. Bu da əlbəttə kainatdır. Ona görə də insan bilməlidir ki, yəni bu kainat böyük bir məsciddir və bunun da qapıları vardır. Bu özü heç vaxt bağlanmır, çünki Allah Taala'nı hər şey təsbih eləyir və yaşadığımız həyatda gördüyümüz hər şey əksində daha da bizi Allah aparır, daha da Allahın o Əl-Hədi adı ilə yaşamağa aparır. Çünki hər şey Allah'ı təsbih eləyir, Allah'ı zikr eləyir. Uca Allah Quran kənə buyurur ki, "Və in min şeyin illə yusəbbihu bihamdi." Yerlərdə və göylərdə nə varsa Allah'a zikr eləyər. "Səbbəhlillahi mə fissəmavat vəl-ard." Göylərdə və yerlərdə nə varsa hər kəs Allah'ı anar. Çünki nəyə görə? Bu kainatı yaratan odur. Və bu kainat və bizim ətrafımızda olan Allah'ın yaratdıqları əlbəttə ki, hamısı bizi Allah'ı tanımağa aparır və ona görə də insan düşünməlidir. Altı Quran kərimdə buyurur, "Qul inzuru məzə fissəmavat vəl-ard." Baxın, görün yerlərdə, göylərdə nələr var. Nə qədər sizin düşünməniz üçün məxluqatlar yaratmışam. Və mə tuğnil əyəti və nuzur ən qovmin lə yu'minun. Əlbəttə ki, iman etməyən üçün deyir, bu Allah Taalanın əlamətləri heç bir fayda verir. Yəni, dərk eləyə bilmirlər, görə bilmirlər. Və əsasən də üçüncü məsələlərdən birisi odur ki, yəni bizi bu hidayətə aparan nədir? Allahın kitabı. Onu da toxunaq. Yəni, insan gərə, əgər qəlbində bir necə deyərlər, sıxıntı varsa, imanında şək şübhə edirsə, birinci kainata baxsın, Allah'ın Allah'ın yaratdığına baxsın. Bütün bu kainat insanı Əl-Hədi olan Rəbbimizə aparır. Və üçüncü Allah'ın kitabını bir oxumaq lazımdır. İnnə hədəl Qur'an, bu Qur'an-kərim yəhdi lillətihiyə əqvəm. Bu Qur'an-kərim insanı doğru yola göndərər, doğru yola göstərər. Yəni yəhdi, burada hidayət sözünü qeyd elədi. Yəni Əl-Hədi adı Allah Taala'nın insanı doğru yola göndərər. Deyir ki, cinlər bir dəfə Qur'an-kərimi eşidənə nə dedilər? İnnə səmi'nə kitabən unzilə min bə'di Musa musaddiqan limə beyni yədey. Biz deyir, Musa əleyhissalam, Musadan sonra enən bir kitab barəsində eşitdik. Yəni Peyğəmbər s.ə.v. Quran oxuyanda, hansı ki ondan sonraki gələn o kitabı, yəni Quran-Kərim o təsdiqləyir, yəhdi iləl haqq, insanı haqqa yönəldir və ilə tariqin müstəqim, insanı doğru yola yönəldir. Yəni Əhqaf surəsi 30-cu ayədə, bu da baxın cinlərin Quran-Kərimi dinləyərək hidayətə gəlməsi, yəni doğru yola gəlməsi Allah Taala Quran-Kərimdə buyurur. Ona görə də heç kimsə deyə bilməz ki, yəni bütün bunlardan sonra Allah səni doğru yola yönəldib. Əksinə, Allah Taala səni doğru yola yönəldib və insan nə etməlidir? Çalışmalıdır ki bu doğru yolunda sabit olsun. Bu doğru yolunda gözəl olsun. Yəni və digər insanlara da bu gözəlliyi başa salmalıdır. Yəni doğru yol nədir? Allah Taala səni eləyib, nə qədər əlamətlər verib, Allah Taala nə qədər sənə işarətlər verib ki, doğru yolu seç və insanlara da bu Allahın buyruqlarını çatdır. Necə ki ən gözəl ibadət odur ki, Allahın buyruqlarını insanlara çatdır. Çünki bu peyğəmbərlərin məqamıdır. Çünki peyğəmbərlər Allahın ən sevimli qullarıdır. Allah ən yaxınlı insanlar idi. Çünki onlar insanları Əl-Hədi olan Allahın yoluna çağırırdılar. Yəni o Əl-Hədi sifəti ilə yaşamağa çağırırdılar. Ona görə də necə ki
Peygamber sənə şərhdə buyurduğu kimi la in yahdiyallah Peygamberimiz sallallahu əleyhi və səlləm Həzrət Əliyə buyurur. La in yahdiyallah bika raculan vahidan. Əgər Allah Taala səni əllə bir insanı doğru yola gətirməsi günəşin doğduğu günün içərisində olan hər şeydən, yəni bütün dünyadan sənin üçün xeyirlidir. Doğru yola göndərilməsi necə? Yəni ona gözəlliyi başa salması və həyatda çətinliklərin aradılması, yəni bir gözəl şeyi başa salması bütün bunlar əlbəttə ki insanı xeyir gətirir. Necə ki hədis-i şərifdə buyurur ki, Peyğəmbər hədis-i şərifdə bir insanı xeyirə yönəltmək onun etdiyi savab qədər sən də savab qazanırsan. Çünki nəyə görə? Əl-Hədi olan Rəbbimizin yoluna çağırırsan. Ona görə də Əl-Hədi olan Rəbbimiz yəni insanları həqiqətən çox şeylərlə göstərir. Yəni elə bir şey vardır ki, adi bir özü insan özü düşünsün. Elə bir əməl edirsən ki, onun sayəsində Allah Taala sənə nəyinir? Xatırladır, onun yoluna gönülsən. Sənin üçün namaz qılmaq üçün səbəb olur, yoluna gəlmək üçün səbəb olur. Və görürsən ki, hidayət, yəni gözəl əməllər edirsən və insan həqiqətən pis əməllər etmədən görürsən ki, xəcalət çəkir, üzündə qızartı görürsən. Çünki nəyə görə? Yəni qəlbində artıq o Əl-Həd olan Rəbbinə bağlılıq vardır. Allah da onun qəlbində saflıq vardır. Amma o insan ki, qəlbi tamamilə həlak olub, əlbəttə, və mə əntə bi hədil umi ən dalalət. O kəs ki deyir, sən heç vaxt körü o zəlalətindən uzaqlaşdıra, yəni doğru yola gətirə bilməz. Yəni o kəs ki artıq qəlbinə möhür vurulub, yəni artıq bütün xeyirlərdən uzaq olub. Ona görə də Rəbbin olan hədi səni heç vaxt tərk eləmir. Sən səcdə edirsən, onun xeyrini, onun əsərlərini görürsən və sən fitrətinlə artıq o Əl-Ədə olan Rəbbinə qarşı gəlirsən. Bütün kainat və hər şey sənə deyil, bunu göstərir. Onun gibi burada Quran-ı Kerimdə وَالَّذ۪ينَ اَهْتَدَوْ O kəslər ki, doğru yoldadır. زَادَهُمْ هُدَى Allah da onların hidayətini daha da açar. Yəni, daha da onları üfüqünü açar. Daha da onları gözəl yola göndərə. Yəni, bu bütün, bunlar bir, necə deyərlər, bir tövsiyə xarakteri daşıyır. Yəni bir burada bir şeyə də qeyd edeyim. Yəni Əl-Hədi olan Rəbbin ola bilsin bir yaxşı əməlinə görə sənə bütün xeyir qapılarını açsın. Baxın necə deyərlər. Abla ibn Məsud bir dəfə bir məclisin yanından keçən görür ki, orada bir nəfər qışqırır, bağırır. Yəni zidd olan İslam'a zidd olan şeirlər oxuyur. Amma gözəl səsi vardı. Yanından keçərkən gözəl bir söz deyir ki, bu Quran-Kərim, bu insan Quran-Kərim oxusaydı, görünə gözəl səsi vardı. Bu söz ona təsir eləyir. Və neyini ondan sonra gəlir onun yanında İbn-i Məsud yanına deyir ki, sən mənim üçün belə-belə dedin, sən mənə Quran-ı Kerim öyrət və İbn-i Məsud ona Quran-ı Kerim öyrətdi. Yəni Rəbbin gör səni, ola bilsin ki, bir işarətlə, bir xeyir əməllə, yəni səni Rəbbin doğru yola gətirə bilər. Baxın, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, yəni çünki Allah Taala səni cənnətə aparmaq istəyir. Allah Taala səni doğru yola aparmaq istəyir. Və ola bilsin ki, Allah Taala insanı hərdən bir gözəl sözlə belə nə edir? Hidayət yoluna gətsin. Baxın, Peyğəmbərimizin vaxtında Məkkə müşriklərdən birisi, yəni Peyğəmbər sözün artıq hicrətindən əvvəl, yəni gedir Məkkəyə və orada Qureyş ilə tanışır. Qureyş deyir ki, heç vaxt Məhəmmədin yanına getmə, onlar Məhəmməd adlandırdılar sallallahu əleyhi və səlləmə. Çünki deyir, onu deyir cin toxunub, yəni belə deyirlər. Bu da nəyinir? Bu insan özü cinlə insanları, deyən insanları müalicə eləyən olub. Və bunu deyəndə deyir ki, qoy onda mən gedim Peyğəmbərin yanına, Məhəmmədin yanına. Mən özüm bəlkə onu müalicə eləyim. Hansı ki, belə iftira atmışlar. Onun yanına gedəndə, Peyğəmbərimiz yanına gedəndə deyir ki, sənin şikayətin nədir? Mən səni müalicə eləyim. Mən eşitdim, mənə dedilər ki, sən cin sənə toxunub. Peyğəmbərimiz salsan görün onu necə mülayimcə dəvət elədi. Dedi ki, İndi sən məndən eşit. İnnəl həmdəlillah. Nəhməduhu və nəstəinuhu və nəstəhdi. Həmdi sənə Allah üçündür. Biz ona həmdi sənə edir. Ondan bağışlama diləyirik. Ondan və nəuzu billahi min şururi enfusina. Nəfslərimizə olan şərdən ona sığınırıq. Kimə Allah hidayət veribsə, heç kimsə onu zəlalətə apara bilməz. Kimə Allah zəlalət veribsə, heç kimsə onu doğru yola yönədə bilməz. Bu vaxtda həmən insan deyir ki, nə dedin? Bir də onu təkrarlə. Peyğəmbər sən təkrar eləyir. Peygamber deyir ki, o insan bu nə dindir? Peygamber deyir ki, İslam dini. Dedi, İslam dini nəyə əmr edir? Dedi ki, namaz qılmağı, qohumluq əlaqələrini davam etdirməyi. Dedi ki, yaxşı, İslam dininə girmək üçün nə etməliyəm? Dedi ki, şəhadət kəlməsini gətirməlisən. Şəhadət kəlməsini gətir, İslam'a girdi. Çünki nəyə görə ki, mən belə bir söz görməmişdim indiyə kimi həyatımda. Yəni, baxın, bir adi bir gözəl söz o insanı, əlbəttə ki, Əl-Hədi olan Rəbbimiz cənnətə yaxınlaşdırdı. Və bu barədə çox necə deyərlər, şeylər vardır, rivayətlər vardır. Bir gün hətta Peyğəmbərimiz sallallahu əleyhi və səlləm yanına bir nəfər Məkkədə oturur və deyir ki,
sahabelerden birisi ki, eğer deyir borcum olmasaydı, ailem olmasaydı, gedim Muhammed'i öldürerdim. Umeyr ibn Vahb olur. Çok sevmedi Peygamber sallallahu aleyhi ve sellem'i. Ve bir nefer deyir ki, ben senin borcunu ödeyirəm, evlatlarını koyuram, onu da gedi öldür. Mekke müşrikler deyir. Peygamberimiz sallallahu aleyhi ve sellem yanına gelende Medine'ye gelir. Yani gelir Peygamber sallallahu aleyhi ve sellem yanına. Peygamber sallallahu aleyhi ve sellem görende, hatta onun sahabeler gönderdi ki, bu insan ancak şehir için gelip. Peygamber sallallahu aleyhi ve sellem onu gören dedi ki, Umeyr, seni buraya getiren nedir? Dedi ki, bir kardeşim için gelmişim. Kardeşimiz sizin yanınızda da esir almışsınız. Peygamber sallallahu aleyhi ve sellem gülümsedi ki, ey Umeyr, sen buraya ne getirip? Düzgün danış. Ama deyir, Peygamber ki, sen düzgün danış. Çünkü sen deyir, filan kesle oturmuştun Mekke'de. Böyle böyle danışırdın. Eğer evlatlarım olmasaydı ve benim borcum ödeyen olsaydı, gidip Muhammed'i öldürerdim. Umeyr dəhşətə gəlir. Çünki artıq görür ki, bu bir vəhiydir. Peyğəmbərlə bizim aramızda orada oturan danışanı heç kimsə eşitməyib. Deməli, bu vəhiydir. Və İslamı qəbul edir. Yəni, Peyğəmbər s.ə.v-in o gözəl, necə deyərlər, yumşaqlığına görə və onu görə, gözəl başa salmasına görə İslamı qəbul edir. Nəyə görə? Çünki Əl-Hədi olan Rəbbimiz ona doğruluğu istədi. Ona görə, yəni, hidayətə çatmaq çox rahatdır. Sadəcə insan gərək onun üçün çalışsın və Allah Tealaya çoxlu dua eləsin. İstər xeyir, gözəl münasibətlərdə olsun, istər və yaxud da ki, namaz qılsın. Yəni, Əl-Hədi olan Rəbbimiz var bizim. Bu Əl-Hədi olan Rəbbimiz istəyir ki, insan həmişə doğru yolda olsun. İnsan həmişə pis yoldan uzaq olsun. Bu Əl-Hədi olan Rəbbimiz heç vaxt insanı sıxıntıda qoymaq istəmədi. Necə ki, Peyğəmbərimiz s.ə.v-i heç vaxt sıxıntıda qoymadı. Əl-Hədi olan Rəbbimiz Peyğəmbərimiz s.ə.v-i sıxıntıdan qurtardı. Baxın, alimlərdən gözəl birisi buyurur ki, deyir ki, bir gün yolda gedirdim və gördüm ki, yolda bir yol kəsən var, yəni keçmiş zamanda. Gördüm ki, insanların malını oğruyur. Və sonra həmən insanı deyir, məsciddə namaz qılan gördüm. Yaxınlaşın, dedim ki, ey filan kəs, Rəbbinə qarşı, Əl-Hədi olan Rəbbinə qarşı belə müamilə etmək doğru deyil. Çünki Rəbbin səndən necə namaz qəbul etsin ki, sən insanlardan oğruyursan? Oğru deyir ki, ey filan kəs, Allahla özümün arasında çoxlu bağlı qapılar vardır. Yəni, Allahla çoxlu bağlı qapılar var. Çox şeydən məhrum olmuşam. Amma deyir, istəyirəm ki, deyir, Allahla mənim aramda bir qapı var. O həmişə açıq qalsın. Və mən bunun üçün də çalışıram. Yəni, tövbə qapısını qeyd edir. Və bir neçə aydan sonra həmən kəsdir ki, fərz həcc eləməyə gedəndə gördüm ki, deyir, Kəbənin qapısından əlini tutaraq deyir ki, ey Rəbbim, sənə tövbə etdim, məni bağışla, heç vaxt günaha qayıtmaram. O alimin gözəl bir sözü var. Görün, bu deyir, Allaha dönən necə Rəbbinə dua eləyir. Dünən oğru idi, bu inisə deyir, hidayət yolundadır. Çünki deyir, Allahla öz arasında bir qapı neçə olmasa saxlamışdı, bütün qapılar bağlı olsa da. Yəni, heç olmasa tövbə qapısı açıq idi ki, Rəbbini əllərini qaldı, dedi ki, ey Rəbbim, sənə tövbə edirəm. Ona görə deyir ki, ey insan, Allahın öz aranda olan qapıların bağlanmasından qorx. Hətta asi olsan belə, günahlarda olsan belə, heç vaxt Rəbbinlə arasında o tövbə qapısını bağlama. Ona görə ki, Allah Teala digər qapıları sənin üzünə açmış olsun. Yəni, gözəl bir sözdür bu, bir insanın hidayətə gəlməsi. Yəni, Allah Teala'ya tövbə etməsi, Əl-Hədi olan Rəbbimiz onu zəlalətdən qurtarması. Ona görə də insan hər nişə düşünəndə sevməlidir ki, mənim hidayət verən, doğru yol göstərən, sevən, əzizləyən Rəbbim var. Nəyə görə mən sıxılmalıyam? Və yaxud da ki, mən bunu etiqad edirəmsə və bunu bilirəmsə, mən əslində ən xoşbəxt insanam ki, Əl-Hədi olan Rəbbimə əllərimi açıb dua edirəm ki, ey Rəbbim, məni, ailəmi, xalqımı, insanları doğru yola yönəd. Yəni, doğru yol göstər həyatda da və bu doğru yolun sonunda da bizlərə cənnəti qismət eylə. Ona görə insan həqiqətən də bunun üçün sevinməlidir. Və Əl-Hədi barəsində də inşallah bir Əsma-i Fəd dinləyəndən sonra bir Quran-ı Kərimdən bir Duha surəsini qeyd etmək istəyirəm. Çünki Duha surəsi əslində Rəbbimizin Peyğəmbərimiz s.ə.v-i unutmaması, onu qoruması, əl-hidayətini aparması və bunu xatırlatması əslində bir bu Əl-Hədi adı ilə uyğun gəlir. Əvvəl qeyd etdiyim kimi Duha surəsi barəsində qeyd etmək istəyirəm qısa olaraq. Çünki Duha surəsi Məkkə surələrindən birisi. Duha, yəni günəş çıxandan ta günorta namazına kimi olan vaxtda duha vaxtı deyilir və Allah-u Teala duhaya and içir. Bu anda, çünki Allah-u Teala yaratdığı məxluqatın istədiyinə and içməyə qadirdir. Və duha və leyli izə səcə, duha vaxtına and olsun. Gecəni bürüyən, yəni gecəni bürüyənə and olsun. Bu duha vaxtı ki, sonra
günəş batır və gecə zülmətə bürünür. Yəni bu surənin həqiqətən də burada Peyğəmbərimiz s.ə.v. Əl-Həd olan Rəbbimiz ona verdiyi həmçinin nemətləri xatırladır və buyurur ki, ey qulum, ey Peyğəmbərim, sənin Rəbbin, Əl-Həd olan Rəbbin, heç vaxt səni unutmaz, heç vaxt səni yaddan çıxarmaz. Həmişə sən onun inayəti altındasan və həmçinin də bu surə bütün möminlər üçün, Rəbbimizi sevənlər üçün bir, necə deyərlər, nemətdir. Buyurur ki, yəni bu surənin emmə səbəblərinin birisi odur ki, Peyğəmbərimiz s.ə.v. Bir neçə müddət Peyğəmbərimiz s.ə.v. Xəstə olur və Peyğəmbər s.ə.v. xəstə olan zamanda Cəbrail əleyhissalam vəhi ilə gəlmir və bunu eşidən bir nəfər, yəni rivayətlərə gəlir ki, Əbu Ləhəbin yoldaşı gəldi ki, ey Məhəmməd, görürəm ki, deyir, artıq səni deyir, tərk eləyib. Yəni bir növ Peyğəmbər s.ə.v.nə necə deyərlər, istihzə eləyir. Yəni görürəm ki, deyir, səni Rəbbin səni tərk eləyib və görürəm ki, deyir, hiss edirəm ki, neçə gecədir sənin yanına gəlmir. Yəni bunu deməklə Cəbrail əleyhissalamın emməsini gecikdiyini qeyd edir və Peyğəmbərimiz s.ə.v. istəyir ki, Peyğəmbərimiz s.ə.v. artıq üzülsün və bu vaxtı hətta bir rivayət gəldi ki, görürəm ki, deyir, şeytanın səni tərk eləyib. Yəni çünki kafir idi və Məkkə Qureyşlərindən idi. İslam iman gətirənlərdən deyildi və Peyğəmbərimiz s.ə.v.i üzmək istəyir. Allah təala ayə endirir: "Duha və leyli izə səcə." Duha andına və gecəni bürüyənə, gündüzə and olsun ki, "Mə vəddəəkə rabbuka və mə qala." Rəbbin səni nə tərk eləyib, nə də Rəbbin səni unudub. Və Allah təala bu Duha surəsini endirdi. Yəni cəhət digər rivayətdə gəlir ki, Peyğəmbərimiz s.ə.v. bu necə mələkin Cəbrail əleyhissalamın emməsi neçə gün gecikəndə hətta Peyğəmbərimiz s.ə.v. üzülmüşdü və bu qadının da bu üzərinə bu sözü deməsi əlbəttə ki, Peyğəmbərimiz üzmək niyyətində idi. Amma nə edədi, Rəbbimiz ayə indirdi ki, "Mə vəddəəkə rabbukə və mə qalə." Yəni Rəbbin səni tərk eləməyib. Çünki Rəbbin sənin doğulandan bəri Rəbbin səni yetişdirib, tərbələndirib, Rəbbinin inayəti altında olmasan, əksinə yenə də davam edirsən və Rəbbin sənə uca bir dərəcə verib. Və mə qalə, yəni Rəbbin sən doğulandan, səni sevəndən heç vaxt sənə qarşı qəzəblənməyib Rəbbin. Və bu ayə ilə əlbəttə ki, Peyğəmbərimizin sevgi, Allah dərgahının necə yüksək olması və Allah təalanın Peyğəmbərimizi sevməsi və Peyğəmbərimizin nümunəsində insanlara da, Peyğəmbərimizin o buyruqlarını yerinə yetirən insanlara da bu bir əslində bir müjdədir. Yəni Rəbbin sən həyata dünyaya gələndən heç vaxt Rəbbin səni unutmayıb. Nəyə görə Rəbbin səni unutsun ki və ya Rəbbin səni tək qoysun ki? Yəni bu ayə ilə, bu ayələrlə Rəbbimiz başlayır və deyir ki, "Valil axiratu xayrun ləkə minəl ulə." Axirət isə bu dünyadan daha xeyirlidir. Yəni bunu deməklə Peyğəmbərimiz s.ə.v. bir növ Allah təala xatırlayır. "Ələm gecidkə yetimən fəəvə." Sən deyir yetim idin doğulandan. Rəbbin səni sığındırmadı mı? Yəni Peyğəmbərimiz s.ə.v. yetim doğulur. Ondan sonra onu Peyğəmbər s.ə.v.in babası və sonra əmisinin Peyğəmbər s.ə.v.i himayəyə götürür. Yəni səni himayəyə götüzdürən Rəbbin deyilmi? Sən yetim doğulmuşdun. Və bu əlbəttə ki, bir növ Peyğəmbərimiz s.ə.v.ə Rəbbimiz xatırladır. Hansı ki, yetim böyüdün, amma Rəbbinin inayəti altında oldun. Rəbbimiz heç Rəbbin səni heç vaxt unutmadı. "Və ləsəvfə yu'tiqə rabbukə fətərda." Yəni tezliklə Rəbbin sənə elə nemət verəcək, sən razı qalacaqsan. Yəni bunun təfsiri odur ki, Rəbbin sənə axirətdə elə nemətlər verəcək ki, bununla ümmətin razı qalacaq. Sən ümmətini razı salmış olacaq. Çünki Peyğəmbərimiz s.ə.v. hər zaman nə idi? Ümmətim. Bizləri düşünürdü, onun ümmətini düşünürdü Peyğəmbər s.ə.v. Rəbbin elə verəcək ki, artıq sən də ümmətin üçün razı qalacaqsan və Allah təalaya Peyğəmbərimiz s.ə.v.-ə verdiyi nemətləri Allah təala xatırladır. Yetim doğuldun, sonra 2 yaşındaykən anan da dünyasını dəyişdi. Sonra baban Abdülmuttalib səni himayəyə götürdü. 8 yaşındaykən o da dünyasını dəyişdi. Ondan sonra əmin Abu Talib səni himayəyə götürdü. Və 40 yaşınca peyğəmbərlik veriləndən sonra onu da itirdin. Amma bununla bərabər yenə də Rəbbin səni heç zaman unutmadı. Hətta buyurur ki, sonra ayədə: "Və vəcədəkə dəllən fəhədə." Sən bir gün deyir, azmışdın. Sənə doğru yolu göstərən odur, hidayət göstərən odur. Yəni bunun rivayəti mənası odur ki, yəni Peyğəmbərimiz s.ə.v. əmisi ilə Şama səfərə gedəndə gecənin birisində azır yolu.
Yəni iblis onun yolunu azdırır. Və Cəbrail gəlir və Peyğəmbərimiz sallallahu əleyhi və səlləmə doğru yolu göstərir. Yəni hələ azmışdın, amma Rəbbin səni hidayət etdi, yəni doğru yolu göstərdi. Və vəcədəkə əilən fəəğnə, sən deyir fağır idin, amma Allah Taala səni neynədi? Zəngin etdi. Sənə yüksək bir məqam verdi. Yəni baxın, Allah Taala ona verdiyi, Peyğəmbərimiz sallallahu əleyhi və səlləmə verdiyi nemətlərini bir-bir yadına salır. Yəni bu çox həqiqətən də çox önəmlidir. Fə əmməl yetimə fələ təqhar. Ona görə də heç vaxt yetimi üzmə. Və çünki yetimliyini yadına sal. Rəbbin səni, həyatı olan Rəbbin səni doğru yola yönəltdi, səni qorudu. Çünki yetimin qoruyucusu kimdir? Allah Taala. Çünki Allahdan başqa onu heç kimsə qoruyacaq yoxdur. Necə ki, digər rivayətlərin birisində gəldiyi kimi. Həmçinin Peyğəmbərimiz Allah Taala burada lütfkar olmağı və onlara qarşı, yetimlərə qarşı, yəni xoş davranmağı və bunun misalında bütün insanlara qarşı göstərir ki, Rəbbimiz altı buyurur ki, yəni həmişin yetimlərə qarşı mülayim. Çünki hədis-i şərif buyurur ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, o kəsin ki, qəlbində deyir, qəlbi bərkdirsə, qəlbinin yumşalmasını istəyirsənsə, yetimin başına əl çək, fağırı doyuzdur. Necə ki, bir hədisi qeyd eləyir, bununla əlaqəli olduğu üçün deyir ki, hədis-i şərifdə yetim ağlayanda deyir, Rəhmanın arşı titriyər. Və Allah da deyər ki, mələklərinə, qulumu, bu yetim qulumu ağladan kimdir? Hansı ki, onun atasını deyir, torpağda gizlətmişəm. Yəni, dünyasını köçüb. Mələklər deyər ki, yəni, nəyə görə bu ağlayır? Mələklər deyər ki, Rəbbimiz, sən daha yaxşı bilirsən. Və Allah da deyər ki, ey mələklərim, şahid olun ki, o yetim qulumu kim razı salsa, kim onun göz yaşlarını silsə, onu razı salsa, mən də onu qiyamət günü razı salıram. Yəni görün Allah Taala yetimini necə sevir və deyir ki, kim onu razı salsa, onun göz yaşını silsə, onu ağlamağını aradan qaldırsa, mən də onu qiyamət günü razı salıram. Ona görə rivayətlərə gəlir, sahabilər də yetim görəndə bir insan başına əl salardı, ona bir şey verərdi. Çünki nəyə görə? Peyğəmbər sallallahu əleyhi və səlləmin belə etdiyi günür ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim deyir yetimi də himayəyə götürərsə, həmçinin onu da qiyamət günü cəhənnəm ateşindən qorunmaq üçün qorunlar. Yəni burada Allah Taala neynədi? Yəni və əmməsə ilə fələtənhər. Həmçinin bir şey istəyəni gələni acılama. Varsa ver, yoxdursa gölər sözlərindən yola sal. Çünki Allah Taala neynədi? Bununla da həmçinin peyğəmbərimizə ki, hətta səndən istəsə belə insan onu gözəl sözlə yola sal. Varındır ver, yoxundur onun üstündə qışqırma. Necə ki bənzi insanların etdiyi kimi. Yəni bu ayələr həqiqətən də bu əmmə bi ni'məti rabbika fəhəddis. Rəbbinin sənə verdiyi nemətlərinlə xatırla, yəni onu şükr elə Rəbbinə və bunu danış. De ki, Rəbbim etiraf elə ki, insan bir var insan deyir ki, bunu hamısını özüm verər. Amma insan var deyir ki, Rəbbimə şükürlər olsun ki, mənə bu nemətləri verib. Rəbbinə şükür olar. Çünki buyurur hədis-i şərif Peyğəmbərimiz, kim aza şükür etməzsə, çoxa şükür etməz. İnsanlara təşəkkür eləməyən Allah şükür etməz. Yəni əgər insan sənə bir xeyir edibsə, və təhəddüs bin ni'ami şükrün. Allahın nemətlərini etiraf eləmək danışan şükürdür. O tərkuhu kufrun. Onu tərk eləmək isə küfrdür. Yəni bunu xatırladır. Yəni bu həqiqətən də bu ayə çox necə deyərlər? Ən gözəl Qurani-Kərimdə ayələrdən birisidir ki, Allah Taala nə dedi? Peyğəmbərimiz buyurdu ki, əksinə mən səni tək qoymamışam. Çünki sənin hədi olan Rəbbin səni həmişə sən onun inayəti altındasan. Çünki o heç vaxt insanı tək qoymaz. Çünki o aləmlərin Rəbbi olan, Əl-Həd olan Rəbbimiz bütün kainata düzgün yol göstərib. İnsandan başqa hər şeyə, hətta heyvanlara belə öz yaşaması üçün düzgün yolu göstərib. Rəbbin sən Rəbbinə dönəndən sonra, Rəbbinə qarşı yönəlməndən sonra heç vaxt Əl-Həd olan Rəbbin səni gözəl, yəni zəhalətdə tərk eləməz. Yetər ki, insan Rəbbinə dönsün. Necə ki, bu surətdə dediyim Rəbbin səni tərk eləməyib və Rəbbin səni sevəndən sonra sənə qəzəblənməz. Və həmçinin bu bütün insanlar üçün dayətdir ki, sən hədi olan Rəbbinin yoluna qoşsan, onu əl açsan, o qapıları Rəbbinlə öz arasında olan qapıları bağlamasan, Əl-Hədi olan Rəbbi həmişə sənin yanındadır. Səni sevər, səni doğru yola yönəldər, səni qoruyar. Necə ki, o Peyğəmbərini qorudu. Necə ki, o müşrik qadın gəldi Peyğəmbərimizə əziyyət verməyəsəndə Rəbbimiz ayə endirdi və ona nemətlərini xatırlatdı ki, üzülmə. Nəyə görə üzülməlisən? Çünki sənin Əl-Hədi olan Rəbbin var. Yəni, bu surə həqiqətən də çox ibrətli bir surədir və bunu mən
qeyd etmək istəyərdim. Və bir necə deyirlər, məsələni də qeyd edeyim. Bir insanlar var, görürsən ki, yəni Rəbbinə qarşı görürsən ki, necə deyirlər, qəlbində ola bilsin ki, bəzən ümidsizlik var və yaxud da ki, yox, mənə niyə hidayət verir? Əksinə, Rəbbin sənə hidayət verib və sən çalışmalısan. Gözəl bir söz var alimlərdən, buyurur ki, Məsəkin əhli dünya xaracu minhə və mə zəq ətyabu mə fihə. Bu dünyada fağırlar o kəslərdir ki, bu dünyada o gözəlliyi dadmadan dünyayı dəyişdirlər. Soruşurlar ki, bu dünyada o gözəllik nədir? Dedi ki, Allah sevgisi, məhəbbətullah, Allahı tanımaq, Allaha zikr eləmək. Başqa bir alim buyurur ki, insan deyir, elə vaxt olur ki, insanın qəlbində elə bir sevinc olur və öz-özümə deyirəm ki, əgər cənnət əhli daimi bu sevinc içərisindəsə, nə gözəl bu həyatdır. Çünki cənnət əhli həmişə daimi bu sevinc içərisindədir. Çünki artıq ora cənnətdir. Ona görə Allahı sevmək, onu tanımaq, ona daimi zikr eləmək, ona yönəlmək, qəlbi onunla rahatlaşmaq, ondan qorxmaq, ona sığınmaq, bütün bunlar hamısı insanın qəlbindən sıxıntını aparar və bu dünyada yaşayışında o cənnət kimi yaşayar. Çünki bu dünyada da cənnət var. Necə ki buyur alimlərdən birisi ki, bu dünya cənnətinə daxil olmayan axirət cənnətinə necə daxil olsun? Yəni o cənnət, dünya cənnət nədir? Allah sevgisi və Allaha yaxın olmaq. Və necə deyir ki, bu dünya nədir? Qeyd etdiklərimiz həmçinin ariflərin, Allah sevən insanların gözünün nuru olub. Çünki nəyə görə? Bununla Allaha yaxınlaşıblar və Allahı daha çox seviblər və zahirəndə bəzən zahirəndə gözəl olmasa və yaxud da ki imtihana çəkilsə, əziyyətdə olsa, xəstə olsa, amma qəlblərə həm üçün rahat olub, qəlbləri nəfslər rahat olub, çünki gözəl həyat yaşayıblar, çünki əl-hədi olan Rəbbinə qarşı həmişə doğru olublar və hədi olan Rəbbi də onları doğru yora yönəldi. Yəni bu həqiqətən də İslam dini gözəllikdir. İslam dini görün, sevgi dinidir. İslam dini nə deyir? Sevgiyə gəl, rəhmətə gəl. Yəni əl-hədi olan Rəbbin səni doğru yola yönəltmək istəyir. Həmçinin bu İslam dini Əl-Hədi adı varsa Rəbbimizin, deməli Rəbbimiz hər kəsi hidayətə çağırır. Nəyə görə bəzi insanı görsən ki, digər insanlara kafir deyir, digər insanları incidir, bu düzgün deyil. İslam buna qadağan eləyir və bunu demişkən həmçinin bir şey dinləyicilərimizə çatdırım ki, islambev.az saytımızda keçən həftə biz İxlas surəsi, əvvəlki İxlas surəsindən danışmışdıq. İxlas surəsinin təfsirini oxuya bilərlər daha geniş formada. Həmçinin İslam və terror, yəni İslam dininin terrorun əleyhinə olması, İslam dininə həqiqətən də rəhmət dinidir və həmçinin Məhəmməd peyğəmbər sallallahu əleyhi və səlləmə kömək etməyin 100 yolu. Yəni ki, peyğəmbərimizə biz necə kömək eləyərik? Peyğəmbərimizə həqiqətən biz necə tanımalıyıq və necə tanıtdırmalıyıq? Bizdə qüsur müsəlmanlardadır ki, Peyğəmbərimizi biz digər insanlara, hətta qeyri-müsəlmanlara belə gözəl tanıtmamışıq. Peyğəmbərimizə kömək etmək odur muydu ki, Peyğəmbərimizi insanlara yaxşı tanıtmaq və Peyğəmbərimizi özümüz necə qəlbimizi yaşatmaq və Peyğəmbərimizi necə sevmək, bu barədə daha davamlı, daha ətraflı inşallah islam.az saytında oxuya bilərlər. Amma bir gözəl rivayəti oxumaq istəyərdim və burada həqiqətən insanların Rəbbinə qarşı olub bizim ki, bəzi insanlar nankorluqdan danışır. Musa əleyhissalam deyir ki, ey Rəbbim, səndən bir şey istəyirəm. Allah Təala deyir ki, ey Musa, nədir o? Deyir ki, ey Rəbbim, səndən istədiyim odur ki, insanlar mənim haqqımda pis danışmasınlar. Yəni, onu aradan qaldır. Allah Təala deyir ki, ey Musa, izzətimə və cəlalimə and olsun ki, mən bunu öz nəfsim üçün götürmədim. Bax, mən insanları yaradıram, onlara ruzu verirəm. Amma bunun müqamda görürsən ki, insanlar deyir, mənə küfr edirlər, söyürlər. Subhanallah. Yəni nankorluq eləyirlər Allah Tala'nın verdiyi nemətlərinə qarşı. Çox gözəl bir şeydir. Necə ki, hədis-i şərif buyurur ki, Allah Tala Adəm evladı mənə söyür, hansı ki bunu etməməli idi. Məni təkzib eləyir, hansı ki bunu etməməli idi. Məni söyməsi odur ki, dedi ki, Allahın özünə evlad götürüb. Məni təkzib etməsi odur ki, dedi ki, öləndən sonra Rəbbim məni, Allah məni diriltməyəcək. Yəni baxın, insanlar Allah Tala onlara o qədər nemətlər verib, bunun müqabında görürsən ki, insanlar Rəbbinə qarşı nankör olur, nemətlərinə şükür eləmir. Və bir çox hədisləri də oxuyaq, artıq verişimizin sonuna gəlirik. Necə ki, Əlişə Peyğəmbərimiz buyurur ki, müflis bilirsiniz kimdir? Sahabilərinə deyir. Dedilər ki, ey Allah Rasulü, müflis o da kəsdir ki, nə dirhəmi var, nə dinarı var, pulu yoxdur. Dedi, xeyr, müflis odur ki, mənim ümmətimdən qiyamət günü namazla, orucla, zəkatla gələcək. Amma bunun müqabilində başqa bir nəfəri söyüb, ona böhtən atıb, bunun malını yiyib, bunun qanını töküb, filan kəsi vurub. Və ona görə də axirətdə onun həsədindən götürəcəklər, kimlərə ki zülm eləyib ona verəcəklər.
və həsənətləri qurtarsaydı savabları və ondan sonra o insanların günahları ona yükləniləcək və sonra atışa atılacaq. Yəni müflis əslində budur. Həmçinin nədir? Yəni insan namaz, zəkat edir, amma qan tökmək, onu vurmaq, pis əməllər etmək, böhtan atmaq və yaxud da ki, kimisə söymək, bunlar əlbəttə ki, axirətdə halallığını etmək dünyada Rəbbini deyilsə, Allahdan onun əvəzinə onun savablarını götürüb insanlara verəcək, savabı da olmasa, digər insanlara, etdiyi insanların günahı ona yükləniləcək. Hədis şərifdə buyurur, Peyğəmbərimiz sallallahu yanına bir nəfər gəldi, ey Allahın Rəsulu, Rəbbimdən dua eləyəndə necə dua edim, nə istəyim, necə deyim? Dedi ki, de ki, Allahım məğfirli, Allah məni bağışla, varhəmni, mənə rəhm eylə, və afini, məni afiyyətli eylə, yəni bağışla, varzuqni, mənə ruzu ver. Çünki bütün bunlar sənin dünya üçün, axirətin üçün, bütün hər şey bunun içərisində var. Bağışlama dilədin, rəhmət dilədin, afiyyət dilədin, sağlamlıq dilədin və sənin ruzu dilədin. Çünki axirət dünyanı da istədin, hamısında bunun içərisində var. Çox gözəl bir duadır Peyğəmbərimiz sallallahu aleyhi və səlləm. Onu bir nəfərə edir. Həmçin buyurur Peyğəmbər sallallahu aleyhi və səlləm, Lə yumun əhədukum, sizdən biriniz məni öz evladından, valideyindən, öz nəfsindən çox sevməsə, iman gətirmiş olmaz. Həmçin buyurur hədis şərifdə ki, Allah buyurur ki, mən üç insan vardı ki, onun axirətdə yəni, ondan qisasımı alacam. Yəni, altıda necə, nə barədə? Yəni, altıda hər kəs sorusal çıxacaq. O ki, insan odur ki, bir insana bir şeyi verib, yəni mənim adıma and içib və sonra isə deyir, andına xəyanət eləyib, andını pozub və həmçinin bir insan bir işçi götürüb, işçi işi tam götürüb, görəndən sonra işçinin isə deyir, o haqqını verməyib və onları xüsusilə deyir, mən onların qarşısında olacam axirətdə. Həmçinin Peyğəmbərimiz buyurur ki, bir nəfə Peyğəmbər s.ə.v döyüşlərin birisində bir qadın əsir düşmüşdü və qadın öz uşağını axtarırdı və tapanda uşağını qucaqladı, qəlbinə bastı, ürəyinə bastı. Bunu görən Peyğəmbər s.ə.v buyurur ki, bu deyir, ananı görürsüz, o evladını indi ona desələr ki, atəşə atar. Dedi ki, xeyr, ey Allah Rasulü, necə atsın ki, o onu qəlbinə basıb. Dedi ki, Peyğəmbər s.ə.v həmçinin deyir, Allah Taala sizə qarşı bu qadın evladına rəhimlidirsə, Allah Taala sizin üçün bundan da çox rəhimlidir. Yəni Rəbbimiz də istəmir siz atış atlasınız. Rəbbimiz isə ki, sizin günahlarınızı, Allah Taala bütün günahlarınızı bağışlasın. Həmçinin Peyğəmbər s.ə.v soruşurlar ayə barəsində. Vallədinə yutuna ma ataw və qulubuhum vəcilə. O kəslər ki, Allah Taala verdiyi mal dövlətindən verirlər zəkat sədaqəsini, amma qəlblərində qorxu var. Deyir ki, ey Allah Rasulu, Ayşə anamı soruşur ki, o insanlar, yəni günah edənlər, zina edənlərdir, yox Allah dedi ki, xeyr. O kəslər ki, oruç tuturlar, zəkat verirlər, amma yenə də qorxurlar ki, birdən əməllərimiz qəbul etməz. Görün, imanları nə qədər yüksəkdir. Həmçin soruşurlar Peyğəmbərimizdən bu ayə barəsində ki, Ləhumul buşra fil həyəti dunya və fil axirə. O insanlar üçün ki, dünyada da axirətdə də müjdə vardır. Bu dünya, dünyada müjdə nədir? Peyğəmbərimiz deyir ki, dünyada müjdə yaxşı, gözəl yuxudur, müminin hansı ki onu görür. Gözəl yuxu, əksinə Allah Taala tərəfindən olan bir insan üçün bir müjdədir. Həmçinin soruşurlar Peyğəmbərimiz sallallahu əleyhi və səlləm ki, Əhəbul əməl iləllah, Allah ən sevimli əməl və onu cənnətə, onu cənnətinə yaxınlaşdıran əməl hansıdır? Peyğəmbərimiz sonra deyir ki, əyinnə alə nəfsikə bi kəsrəti sucud, çoxlu səcdə elə. Yəni artıq nəfsini çoxlu səcdə etməyə öyrəşdir. Həmçinin soruşurlar Peyğəmbərimiz sallallahu əleyhi və səlləm ki, ən yer üzərində qoyulan birinci məscid hansıdır? Peyğəmbərimiz deyir ki, Məscid-i Həram, yəni Kəbə. Sonra hansıdır? Deyir ki, Məscid-i Qüds, Əqsa. Onların arasında nə qədər məsafə var, vaxt var? Buyurur ki, 40 il. Birinci Kəbə, sonra isə Əqsa, yəni Qüds Məscidi yer üzərində Allah tərəfinə qoyulur. Həmçinin bir nəfər gəlir Peyğəmbər s.ə.v-dən soruşur. Deyir ki, ey Allahın Rəsulu, yəni, mən rafa əssəmə, göyləri göyü kim qaldırıb? Peyğəmbərim deyir ki, Allah. Yeri kim döşüyüb? Peyğəmbərim buyurur ki, Allah. Dağları kim yaradıb? Peyğəmbərim buyurur ki, Allah. Və deyir ki, səmanı qaldıran, yeri döşüyən, dağları yaradan Allahın adı ilə soruşuram. Səni Allah mı göndərib? Peyğəmbərim deyir ki, bəli, məni Rəbbim göndərib. Dedi ki, bəs Rəbbin nəyi əmr edir? Sonra İslamı soruşur. Peyğəmbərim buyurur İslamı. Sonra şəhadət soruşur. Şəhadəti buyurur. Şəhadət söyləyir, deyir ki, Allah and olsun ki, yəni namaz, zəkat, oruz, zəkalamsın deyir şəhadətdən sonra. Deyir ki, Allah and olsun ki, bundan nə çox edəcəm, nə az edəcəm. Yəni buna gücüm çata. Peyğəmbərimiz buyurur ki, əgər dediyində sadiqdirsə, o insan da artıq
cənnəti qazanmışdır. Yəni İslam dini ərkanlarını yerinə yetiribsə, artıq o insan cənnəti qazanmışdır. Yəni Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bu işləri görən bu həmsi üçündür. Yəni bizim üçün və digər insan üçün yəni Rəbbimiz nəylədi? Onu müjdələdi. Nə ilə? Cənnətlə. Əgər zəkatını verər, namazını qılar, həccə gedər, orucunu tutar, şəhadət kəlməsini gətirər, sonunda isə insanı əlbəttə ki Rəbbimizin ən böyük rəhməti olan cənnəti gözləyir. Yəni bunlara toxunmaq istəyirik bugünkü verilişimizdə Allah Tealanın Əl-Hədi, Əl-Gözəl adından başlayaraq. Həmçinin inşallah gələn verilişlərimizdə Rəbbimizin digər adlarına toxunarıq. Rəbbimizin Əl-Vəkil adı və digər adı. Və ona görə də insan həmişə Allah Tealanın bu adlarının sifətlərini düşünməlidir, Allah Tealanın nemətlərini düşünməlidir və insan düşünməlidir ki, Rəbbimiz ona nə qədər nemətlər verib, o nemətləri biz saysaq da saya bilmərik. Bədən sağlığı, insanın təhlükəsiz yaşaması, qidası, giyimi, su, hava Allah Tealanın insana verdiyi ən gözəl nemətlərdəndir. Əgər insan bu nemətlərin sahibidirsə, sağlamdırsa, Allah'a şükür etməlidir. Göylərdə və yerlərdə sizin əmrinizə verdiyim nemətlərin açıq və gizli olaraq sizə bolca ihsan etdiyimi ey insanlar görmədinizmi? Əgər insan ayaq üzərində gəzə bilirsə, insanlar var ayağı yoxdur. Əgər insan görürsən, insanlar var düşün ki görə bilmir. Sən rahat yemək yiyə bilirsən, düşün ki insanlar var ki xəstədir bunu eləyə bilmir. Sərin su içə bilirsən, insan vardır ki sərin sundan məhrumdur, xəstədir. Bunları sən edə bilirsənsə və Allah Tealaya nəyə görə şükür etməli deyilsən, hansı ki Rəbbin sənə nə qədər nemətlər verib, göz verib, qulaq verib, dil verib və sağlamlıq verib, bütün bunların müqabilində o Rəbbinə qarşı sən şükür edənsənmi, Rəbbinə qarşı yoxsa nankorsanmı? Bütün bunları gərək insan düşünsün və nə qədər insanlar var ki görsən ki, bunları görəndə həqiqətən insan yada salmalıdır ki, Rəbbim mənə bu qədər nemətlər verib, nəyə görə mən Rəbbimin, necə deyərlər, o buyruqlarını yerinə yetirməyim, Rəbbimin sevgisini qazanmayım, Rəbbimin razılığını qazanmayım. Çünki bu dünya neməti ən gözəl şey nədir bu dünyada? Rəbbimizin razılığını qazanmaq. Nedə ki, biraz əvvəl buyurduq, ən fağır, dünyanın fağırları o kəslərdir ki, dünyada bunu dadmayıb, bu dünyada köçüb gedirlər. Soruşanda ki, nə deyir ki, Allah sevgisi, Allah razılığı, yəni Allahın razılığını qazanmaq, bütün bunlar əlbəttə ki, hər kəsin istədiyi şeydir və Allah da inşallah hər kəsə bu gözəl nemətlərini bol-bol versin inşallah. Yəni, sevsin, razı qalsın və əsasən də ki, Allahın razılığını qazanmaqdır. Artıq verilişimizin sonuna gəldik və dediyimiz kimi daha ətraflı oxumaq istəyirlərsə bu mövzularda islami.az saytını oxuya bilər, amma artıq verilişimizin sonuna gəldik və bir dua eləyə inşallah dinləyicilərimizə vidalaşaq və bir çox məsələlər də qaldı əlbəttə ki, başqa söhbətlərimizdə insanın mələklərə insana yoldaş olması. Hansı insanlar vardır ki, mələklər onunla yoldaşdır? Hansı əməllər etməklə buna nail olur? İnşallah. Yəni, bir var insan evindən çıxarkən şeytan onun dostu olsun. Şeytan ona, bir də var ki, sənin yoldaşın, sirdaşın Allahın mələki olsun. Deməli, sən xeyir içərisindəsən. Sənin ailən xeyir içərisindədir. Günün və gecən hamısı xeyirli, bərəkətlidir və əlbəttə ki, sən Allah tərəfindən rəhmət üzərindəsən. İnşallah bunu gələcək verişlərimizdə toxunarıq və duamızla bitirək. Allah Tealaya inşallah bütün dualarımızı qəbul etsin. Allah Tealaya inşallah hər kəs istədiyini versin və həqiqətən də Əl-Hədi olan Rəbbimiz heç bir insanlarımızın iləcilərimizi hidayət yolundan, o gözəl istiqamətindən, hidayətindən, dünya ahirət səadətindən əksik eləməsin. Allahım, bu mübarək cümə günündə rəhmətinə sığınaraq və inanaraq əllərimizi qaldırıb sənə dua edirik. Dualarımızı qəbul eylə. Bu fağır və rəhmətinə möhtac bəndələrinin dualarını qəbul etməklə sevindir. Ey Rəbbimiz, biz ancaq sənə təvəkkül etdik, tövbə edib ancaq sənə qayıtdıq. Axır dönüş də ancaq sənin hüzurundadır. Ey Rəbbimiz, haqq hesab çəkilən günü bizi, ata-anamızı və bütün möminləri bağışla. Ey Rəbbimiz, bizi doğru yola yönətdikdən sonra ürəklərimizə şək şübhə salma. Bizə öz tərəfindən bir mərhəmət bəxş elə. Ey Rəbbimiz, biz həqiqətən sənə iman gətirmişik. Günahlarımızı bağışlayıb bizi cəhənnəm əzabından qoru. Ey Rəbbimiz, sənin Allah olduğuna, səndən başqa ibadə layiq haqq məbud olmadığına, bir olduğuna, heç kəsə və heç nəyə möhtac olmadığına, doğmuş və doğulmamış olduğuna və heç bir tayin bərabərin və bənzərin olmadığına şəhadət gətirərək səndən diləyirik. Ey Rəbbimiz, bizə hikmət, elm, mərifət, müdriklik bəxş elə. Öz də elə bir hikmət ki, o kimə bəxş edilmişsə, ona çoxlu xeyir verilmişdir. Ey Rəbbimiz, bizi sabit qədəm elə və haqq yoluna yönəldən
yolun yolcusu eylə. Ey Rəbbimiz, yaxşılıqların nemətlərini artır, əks etmə, bizə hörmət et, bizi alçatma, bizə bəxş et, bizi məhrum etmə, bizi üstün tut, bizdən üstün tutma, bizi razı sal, bizdən razı qal. Ey Rəbbimiz, bizi bağışla, bizə rəhm eylə, bizi doğru yola yönət, bizə can sağlığı və ruzu bəxş eylə, bizi islah eylə və ucalt. Ey Rəbbimiz, ürəklərimizi birləşdir, aramızdakı müsibətləri düzəlt, bizi salamat yollara yönəlt, zülmətdən nura çıxart, bizi zahiri və batini günahlardan uzaq eylə, eşitdiklərimizdə, gördüklərimizdə, ürəklərimizdə, zövcələrimizdə, evladlarımıza bizə xeyir, bərəkət ver, tövbələrimizi qəbul eylə, həqiqətən sən tövbələri qəbul edən və rəhm edənsən, bizi nemətlərinə şükr edən və bu nemətlərə sənə həmdi sənə oxuyan, onları qəbul edən kəslər eylə və bizə öz nemətlərini başa çatdır. Ey Rəbbimiz, bizi əxlasızlıqdan, pis istək və ehtiraslardan, ədəbsiz əməllərdən və pis xəstəliklərdən qoru. Ey Rəbbimiz, paxıllıqdan, qorxaqlıqdan, pis ömürdən, tüfeylə həyat sürməkdən, qəlb fitnəsindən və qəbr əzabından sənə sığınırıq. Ey Rəbbimiz, bizi haqq yoluna yönət və bizim səhvlərimizi düzəlt. Ey Rəbbimiz, səndən hidayət və düzgünlük diləyirik. Ey Rəbbimiz, mal dövlətini övladlarımızı çoxalt və bizə bəxş etdiklərini bərəkətli elə, ömrümüzü sənin itaətinə keçirməklə uzat və əməllərimizi gözəlləşdir, günahlarımızı bağışla. Ey Rəbbimiz, sənin mərhəmətini diləyirik. Bir göz qırpına belə bizi öz ixtiyarımıza buraxma və bütün işlərimizi sahmana sal. Səndən başqa ibadətə haqq məbud yoxdur. Ey Rəbbimiz, sən bağışlayansan, səxavətlisən və bağışlamağı sevənsən, bizləri bağışla. Ey Rəbbimiz, səndən fəzilətini və rəhmətini istəyirik. Həqiqətən onların sahibi yalnız sənsən. Ey Rəbbimiz, dünyada və axirətə səndən bağışlama və sağlamlıq diləyirik. Ey Rəbbimiz, dinimiz, dünyamız, ailəmiz və malımız haqqda səndən bağışlama və sağlamlıq diləyirik. Ey Rəbbimiz, küsurlarımızı gizlət və qorxduğumuz şeylərdən qoru. Ey Rəbbimiz, bizi öndən, arxadan, sağdan, soldan və üstdən qoru. Ayağımızın altını qazıyanların xəyanətindən sənin əzəmətinə sığınırıq. Ey Rəbbimiz, xəstələrimizə şəfa ver, dünyasını dəyişənlərin isə yerlərini cənnət eylə. Ey Rəbbimiz, ölkəmizi xətə, baladan və xalqımızı müsibətlərdən və pis xəstəliklərdən qoru. Ey Rəbbimiz, bu cümə günündə etdiyimiz bütün dualarımızı qəbul etməklə biz fağır qullarını sevindir. Amin.